Kemal Kovac Amerika'dan gelir. Yani Güyüt'ü dövüştürdü, herkes onu tanıyır, Güyüt'ü de onu tanıyır. 70 yaşında Nerman'ın da gelecek buraya kalıp işlediği, işleyeni de bize müəyyən məsələlərə köməkliyib. Biz şad olduk ki, sən buradasan, alqışla. Bizim rəhbərdir, bu klub Süper Fayas klubların Azərbaycan prezidenti. Süper Fayas klubların Azərbaycanda rəhbəridir. Nəinki Azərbaycanda bütün dünyada, yəni bir Londonda da fikirləşir onun hülya avatları, Rusiyada çox yerdə var. Rusiyada var, Qazaxıstanda var. İki Londonda da var. Gəlib bizə görsün ki, Amerikaya gəldik. Ona görə, indi bu gün əlindəki bir iki dənə fəndlər Nərman bu bir iki şey göstərəcək bizə. Bir də çalışacaq ki, ondan yararlanaq. Burada çox gözəl şəmkənlər var. Əcəz şəhəri siz bundan yaxşısınız, mən bir şey deyirəm. Herkes bir tane para götürecek, biz bir tane herkes bir tane seyredecek. Para götürür, evet.